Hörmətli izləyicilər, Ucar rayonundan kanalımıza yeni bir informasiya daxil oldu. İctimai fəal yerli bloger Namiq Məmmədovun çəkdiyi bir video sujet həqiqətən Ucarda baş verənləri gerçəkliyi ilə əks elətdirir. Baxmayaraq ki, Ucar rayon rəhbərliyi və ayrı-ayrı qurumların rəhbərləri vaxtaşır olaraq Namiq Məmmədovu həbs elətdirirlər, şərləyirlər, onun haqqında qeyri etik formada rəftar edirlər, cəmiyyətə səhv informasiyalar verirlər. Açıq görünən odur ki, bloger Namiq Məmmədov həqiqəti əks etdirən videoları göndərir kanallara və rayondakı real vəziyyəti bütün hamının diqqətinə çatdırır. Doğrudan da rayonda biabırçılıqdır, rayonda üfunət saçan zibilliklər olduqca çoxdur. Ucar rayonu konkret olaraq zibilliklər içərisində qərq olunub. Ətrafda görünənlərə rəğmən belə bir söz demək olar. Yaxşı, bu ərazidə olan zibillikləri kimin gözünə soxmaq lazımdır? Yaxud kim bunlara cavabdehdir? Ona görə də xahiş edir, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Qarşı tərəfi də əlbəttə ki, dinləməyə hazırıq. Gəlin indi həmən bu video sujeti adı çəkilən blogerin öz sözləri ilə sizin diqqətinizə çatdıraq. Biz izləməkdə davam edin, şok informasiyalarımız olacaq. Deməli, gördüyünüz bu küçə Bəxtiyar Vahabzadə küçəsidir. Buranı çəkməkdə məqsədim nədir? Asan müəllim, kim video çəkirsə şəhər ərazisində deyirsən ki, məhkəməyə verəcəm səni. Nə bilim, belə eləyəcəm, şər atırsan, nə bilim, neynirsən. Bu Bəxtiyar Vəfzadə küçəsi, bu ölmüş küçükləşi, bax. Demə, yolun sol zolağı yaşayış, sağ yol, zolağı yaşayış, bax. Sakinlərin burada yaşayışına manicilik dövətmir, üfunəti, sağlamlığına zərər verilmir. Baxın, sağlamlığı üçün təhlükə döyür burada yaşayan sakinləri. Ha? Ha, Asan müəllim, bax, belə bir şeylərlə ondan sonra maraqlanmıyor. Məhkəmə ilə zadına maraqlanmıyor. Burada yaşayan sakinlərin bax, sağlamlığı üçün təhlükədir. Bax. Ondan sonra belə bir şeylərlə maraqlansız daha yaxşı olar. Bu məhkəmə ilə zadla bu blogerləri hədələməsiz çox gözəldir.